Elçiler hazır da Adana'daki şirin çay. Şirin çay? Demeli sen ana razı oldun. Bu zehrimara atanacaksın kızım. Bile gitse korkuram elçiler kuyuya sala. Hele ben de ondan korkuram da. Korkma. Biraz yavaş danış. Korkma. Dilde demeye ne var ki? Kızım. Sen bilirsen. Atamdan hiç gözüm su içmir. Öyle benim de. Yaman korkuram. Var elçilerin. Ferli adamlardı. Kimlerdi? Elçilerin kendin kaymağı. Biri Bradyaga. Onun adını çekme. İkincisi Ahmet Emi. Onu görende atamın gözü ağrıyır. Üçüncüsü de Aman oğlu. Vay. Onu da doyun mübarek. Uşaqlarının çiğnində dəryaz olar, bel olar. Bizimkinin də çiğnində nərdivan. Bu nərdivansızsaydı canımız qutarardı. Sınar, birini də düzəldərəm. Sən o İsrafilin hasarına çox durmaşacaqsan. Hanı Yasəmən? Allah sən saxla. Gel uşağı işte, cinatına minik. Hanı! Keç də. Yasəmən! Hanı Yasəmən! Çağır görün bunu bir xanım. Bana bir səbir ver. Haradadır? Hansı cəhənnəmdədir? Oy, başıma xeyir. Bunu kim gətirib asıb burada? Axı bu şəkil mənim otağımda idi. Necə çıxarmışsan bu saat, eləcə də aparas yerindən. Allah rəhmət eləsin. Əl vurma, qoqası. Bir nefşirmişim, darçından. Deyirler, kino çekenler gelip ha, kende. Neden çekirler göresin? İki genci mühabbetinden. Ahırda da evlenirler ha. Zalim oğlu, zalim. Ne vakte kadar benim hasarımın dibinde keşiş çekecek, ha? İsrafil, ay İsrafil, tez ol gel. Dükkana revizorları gelip seni aktarırlar. Dört nefendiler. Neçə? Dört. Mehabbet yaşasa da bakmır ha. Zalim uşak, zalim. Günü günden çoxalırlar. Oyun içiydiler. Şimdi dört olumlar. Daha zahmet çekip özlerine niye gelirdiler? Ben özüm onların huzuruna giderim. Özüm, Bibi Hanım. Miriş! Salam, salam! Xeyr ola, Emiriş! Xeyrdir! Şəhərdən, kino çıxardandan gəlir. Ağlamalıdır, gülməli. Ağlamalı, axırda da evlənirlər. Ey
yaman eşke düşmüşem, dözmeyir ürem. Derdimi kime deyim, bir söyle görem. Bir babuştan ömürlü vurulmak olmaz. Mehebet yollarında yorulmak olmaz. İlçi daşı boş kalıp, boş kalıp yaman. Ne gelen var, ne giden, aman ay aman. Bir bakıştan ömürlük vurulmak olmaz. Mehebet yollarında yorulmak olmaz. Ay şu çarşan görmüşsün, kıza çekilin. Ay Mustafa, ettin onu orada. Menem, hidayet mahalli. Haradır başmışsın ha? Bu kim? Savkozun direktörü. Vaziyetle terdi. Şah sağ ol hidayet mahalli, ben işe siz gelesiniz. Akşam görüşür ya. İndi gel işte de. Telegramını hazırlayın. Kızlar, biraz şen, hevesle, çekilin. Dikkat, hamınız hazır olun. Aşırılar geçsin öz yerine. Biraz şen, hevesle. Ha! Senin gazet okumursan, televizyona bakmursan, bilmirsen ki yanacak çatışmıyor. O bir oğlumun canısı bir de görün ki boş yere yanacak yandırırsan. Ne kadar ömrüm var, seninle mübarizeye hasır düşer. Vuruşacağım. Yakşı olar ki, sen ömrünü oğlum Miriş'e söyleyesen. Bilirim, sizin kavağınızdan Miriş gelip her şeyi danıştı. Burası sizin otağınızdı. Buyurun yukarı, keçin dincelin. Nesme hala, bu yekeper bütün yol boyu bizi güdürdü. Baba, çık bayra, çık bayra dedim sana. Senin aburunu pükeceğim eteğini kısın. Benim oğlumdu de. Bağışlayın. Bağışlayın siz Allah, nefs oldu. Biz de bayağıdan öyle bilirik. Bu oğlan? Bizim ardımızca çıkıp. Sen deme yazık öz evine gelirmiş. Biz yazık düşmanı olsun. Adın Musa'du. Ha, Musa. Ha. Avalı besmi bir siz dört nefersiniz. Çokuk bize yarma, çokuk. Ay, uşağın evi yıkıldı. Öz evde olaydı, gene bilerdi neylerdi. İndi ben başıma haranın daşını salın. Balanman yazanın görüm eli kurusun. Diyesin bu defa bir sürü gelirler, it ilkısı yük. Görüm sizi bu dağa daşa salanın eli kurusun. Dili kurusun, evi yıkılsın. Nasıl kargışladın be? Sırah senden ayvalı. Sağ ol Aykala. Yazırlar, gelirler, yokluyurlar, gidirler. Ele zam vardı diye gerek hükmen bir zurna çalsınlar. Ancak rahmetlik atası ela tarçalan. Öz tarçalanımız var, oğluma diyersen gelin bizi görsün. Avala gelin kulağınız olun da. Biraz buradan götür. Aha. Biraz da buradan. Yanlarını düzelt, üstünden de biraz götür. Arkasındaki gözün bilesin. Daha burada ne kaldı ki? Onu da öz bildiğin kimi. Öz bildiğim kimi? Benim gözüm üstü. Vallahi, bilseydim beni tutmayacaklar. Özümü öldürüp canımı kurtarardım. Ne yaş oldu? Kıvartanın ahırıdır, ne ölmeyi ölmeyi salmışsan. Bes falanı kim verecek? Ara, hardasın? Ara, gel çık da. Salam Meleşim. Salam. Aşok necesin? Nece olacağım İsrafilcan, yakşı ya, çok yakşı. Sen necesin he? Salam Meleşim. Salam Meleşim. Miriş. Necem işte sen? Yeğenim, kıvartanın ahırıdı da. Daha deme. İsrafilcan, bu dünyada senin bahtın benimkinden çok getirip. Soruş niye?
Niye? Çünkü senin başını benim kimi usta kırkır. Beni de bu kırkır. Peş senin başın var ki. O gece garibe bir şeye rast geldim. Soruş niye? Soruştum neye? Gördüm bir nefer gelir. Elinde de nerdivan. Darıkma, darıkma. Ara, oraya bakır, buraya bakır. Oraya bakır, buraya bakır. Ha. Ara, haraya gidir? Niye gidir? Vallahi bilmirəm. Sizlerden ona gören olmuyor, ha? Yok. Xahiş edirəm, Mələşkərdən yaxşı istifadə eləyəsiz. Bunun əla ateş pişanlığı düzeltmeyi var. Bunu güclə axtarıb tapmışam. Vəziyyət düzeltmişəm. Nədir? Əlifin çox hələ də? Nə qurdalansan, biraz tez elə. Atam tələsən təndirə düşər. Eşadan gələndə bir xəbər edər də. Çörəyimdən yeməmiş suyumdan, hə? Eşadan gələndə bir xəbər edər. Çörəyimdən yeməmiş suyumdan içməmiş keçmiş. Salam verirsiniz, xoş görürsünüz. Yox, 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 yox. Bu saat çək sana sonra. Gəl bura. Gəl bura, səni rejissorumuzla tanış eləyim. Tanış olun, rejissorumuzdur. Studiyamızda əgər 3 sənətkar varsa, biri də Həsən müəllimdir. Tanış olun, Həsən müəllim. İsrafil. Əşi, bu yazanların əlindən göz açmaq olur ki, Bibi xanım yazıq da elə bilib ki, siz revizorsuz yoxlamağa gəlibsiniz. Hə, İsa bala. Mən burada. Bu necə deyərlər, mənim kişiyimdir. Salam mələk. Özə dayıb oğludur. Yallah. Tərif çıxmasın, mən elə özüm də incə sənə salam oxumağı da var. Onda gəlin, məni bir görərsiniz. Mənim gözüm üstə. Gəlin, gəlin, keçin, keçin, tez. İsa bala, gəl görürüm. Gəldim, mama oğlu. Bu da bizimlə gələcək, salam mələk. İsa bala! Yaman isti olacak sabah. Dünyanın gözü sende, sevdası sözü sende. Dolanıp zaman geçir, zamanın izi sende. Soruşmayın yaşını, baharını, kışını. Yüz tane gönderdi, kapağını taşıdı. Ulu dağlar arkalı, çöller üzüm sırgalı. Her üzüm gilesinde, güneşin gözü kalı. Sen de artistleri burada koyup bunları niye çekirsen? Gör necə təbiidləri. Beş nəqli var, təbiidləri. Mustafa hanım! Ama kim var burada? Yine ne oldu? Ha, balaklar niye böyle değiller? Hepsi bir şey oynuyor. Her öz bir cüro oynuyorsunuz, el eliye. Hele meşride, çekileni düzelecek. Esad Malim, deyirlər ki, çekilende düzeləcək. Heh! Bir şey çekebildiniz. Harada ne? Mənə bak! Heh! Görmürsən, sen niye böyle gözü tutuşurmuşsan? Oynayanı bizim gülsün de. Gülürdüm de. Gördüm necə gülürdüm. Gülsün de. Aç silah ağlasınlar. Ha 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 ha! Bir xınalı koç kestiler ayaklarının altında. Az kalan çekirik. Bir xınalı koçun da ağzını kestiler maşinlerin üzerinde. Ağırda da boşandılar. Anagramını hazırlayın. Kanun qara deyil. 8000 pul alıblar məndən. Hə? Oynamaqlarına bax. Hazır olun! Siz filminizi çəkin. Hələ bunun ne işçisi çıxır ki? Yanar inşallah. Azərbaycan! Dağılışım! Neçə deyirsən? 70-ə. 5 kilo da qənd ver. Verim də. Hə?
Sana verin bunu. 5 manat. Hasan, nedir sen? Sağ ol, yaxşıyam. İşlerin necədir? Yaxşıdır, pis deyil. Tək yaxşı ol. Al. Kutusun da ver de. Mənə də ondan ver. Nədən? İtdən. ₺4.15. Hadi bu uşağı, bu uşağı özün yola sal da! Deməli belə, sən panoram edirsən ansamblin qızların üstünə. Onların içində məmlu başı doldur, günkü partiyada. Ansamblin qızları gəlirlər. Qızlar hələ gəlmiş. Haşı, bilirəm, sən gəlgin olanı. Mən niyə? Tez ol, kes görürüm. Ha, oynuyor, getirsin oyuna. Ne oynuyor? Ne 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 Ay kız, sen bana bakırsan. Belə. Üzümü çevir bir yana. Bak bir yana. Bildin. Mən bəyəm, məni axtarıb tapırsan, çıxmısan həyətə, axtarırsan məni. Hədə. Üzümü çevirsin, ora biz panorama eləyirik. Panorama elə. Ansamblın qızları getdi. Evdə də uşaqlar dil atamız işə gedib. Bunlar burada dayanacaq. Ay yoldaş, ay yoldaş, keçin oradan. Hə, bu kənar adamları həyətdən çıxarın da. Buradakı nol çəkirik, siz mani olursunuz, çıxın qadırdan. Mustafa, çıxar bula bunu. Tez tez, həyətdən çıxın, mani olursunuz, kar dolu, apar onu buradan. Gəldim, gəldim. Ələşkər, ələşkər! Gəldim! Bağışlayın siz Allah. Elə bayaqdan tamaşa edirəm sizə. Deməli, toydu burada. Hə, hə, toydu. O gəlindi, siz də bəy. Hə, hə, hə. Siz sevirsiniz bir-birini. Hə, sevirik bir-birini. Ay, dayı, bu ki, nodu? Dayı reis sordu, ne o? Ələşkər! Gəldi! Kino olar da ne olar? Bak bu açsız kalar ammal, kinosuz öldür kalmaz. O buraya da kinosuna ne kadar bakmış sen ona? 43 defa. 43 defa? Ne için? Ne için? Koşun gelir. Bizimkiler böyledir de, öz kinomuza bir defa bakmırız ama onun kinosuna 43 defa bakırız. Ay sağ ol. Siz de öyle çekin ki, adamın yüreğine tokunsun, inandırıcı kino olsun. Sen gel bu taşı tök eteğinden. Razı ol. Yox, yox. Nə qədər boşanıb evlənmək olar, əzizim. Yadıva sal, necə xoşbəxt günlərimiz vardı. Deyərdin ki, mən sənsiz yaşaya bilmərəm. Bəs indi nə oldu? Yadımdadır. Elə ona görə də qədrimi bilməmsən də. Məni əlində oyuncaq eləmsən. Sevirsən məni. Nə, burada necə yazılıb? Aha, əlbəttə. Ürəkdən. Elə mən də. Doğrudan, atalar üçdən deyiblər. Hə, nə oldu, gəlin başlayaq da, mən şu qurmalıyam axı. Ələşkər! Nə var, Ələşkər, Ələşkər! Salam. Salam. Ay, İsrafil, pirini pişirmişəm, gətirin. Gətir. Sən deyən pirini deyir? O revizorları gördün. Gördüm. Evə çağırdı. Çağırdım. Ay, İsrafil, yenə sən bilərsən, onlar bu həyətdə nə axtarırdı? Onlar kino çəkənlərdi. Sənə kino lazımdı. Nəyimə gərəkdi? Nə kinosu çəkirlər? Nə bilim. Qızı özgəsinə də verirlər, bu dəm də qızın birinci sevgilisi gəlib çıxır əsgərlikdən. Əlində də bomba. Hə. Girir toyxanaya, özün də partladır, gələn qohum-əqrəbanı da.
Kızın qohum əqrəbasının, yoxsa oğlanın? Hər ikisinin. Hə, sonra qızla təzə nişanlısı amma sağ qalırlar. Əl-ələ verib gedirlər Bakıya. Dükan... mikrorayon tikməyə. Ay Stefan, ne olur? İsrafil əmi! Ay İsrafil əmi, o düzdür ki sizin dükkana mangol dublon... Getirmişler mangol turistleri alıp apardılar. Karalda harlil ilə telo, dəstə dəstə gül ilə telo, araz axar lili ilə telo, dəstə dəstə gül ilə telo, mən yarımı sevirəm telo, şirin şirin dil ilə telo, mən yarımı sevirəm telo, şirin şirin dil ilə telo, əznəm ay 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 bir dəməyə. Göz kaşırırsan orada. Ay yoldaş, biraz sakin olar. Olar. Yoldaş. Ömür geçti, ay gün geçti. Çaban olmaram. İsa baladı. Yaman tello, tello can tello. Canım tello, tello can tello. Aman tello. Biz oynamadılar. Biraz emosiya azdı. Emosiya, emosiya. Hadi biraz dil oynayayım da. Araz üstə, buz üstə telo, kabab yanar köz üstə telo. Araz üstə, buz üstə telo, kabab yanar köz üstə telo. Qoy məni öldürsünlər telo, bir ala göz qız üstə telo. İndi necədir? Pis deyil. Mənim dayım oğludu, İsa bala. Yaxşı demək olar. Lazım gəlsə olar, niyə olmur ki? Görəsən, mangol turistləri mangol dublonkasını buradan niyə alırlar? Qeyrət! Sən nə boynunu püşüb durmusan? Ölməmişəm ki, keç şəri. İnan mənə, bu ayrılıq yamandır. İnan mənə, olsam, menden ötürü semadır.
canımı al, ümidlere dokunma, karanlığı ışık ol parçala. Canımı al, ümidlere dokunma, karanlığı ışık ol parçala. Güle güle girsene gel yukuma bir gün, hem gözlerim hem bedenim aşılar. Güle güle girsene gel yukuma bir gün, hem gözlerim hem bedenim aşılar. Sındırma gel yüreğimi elinle, küsmemenden akım ben yazılam. Ne olsun ki üz üzeyim seninle. Derslerini eləmsən? Hamısın he? Ha. Oğulsan. Dedim bir yaxşı kin olacak yani. Ay dur. Gecat. Я был воином и был поэтом, которым меня сделала Октябрьская революция. Bayaqdan bir söz soruşmak istedim, ancak utanırım. Bu kinolardaki öpüşürleri, görürsün onlar doğrudan doğru öpüşürler, ya yalanmışlar. Ay ana, yaxşıdır. Zahmet olmasa gənd qabını. Bilirsin ne için soruştum, böyle bir kino var, o gün televizyonda gösterdiler. Kız oğlana deyir ki, Antoni, sen benim yüreğimi yaralamsan. Bu da onun evezinde deyir ki, ay benim azizim. Ay benim sevgilim. Bir daha da sonra sevgilim deyir, Ay ana, bəsdir də, yığışdır bu söhbətləri. Sənin dediğin xarici kinolardadır. Bizdə olanda da hərdən bir. Elə belə edirlər də, yalanla. Düz demirə? Hə. O gün də dedim sənə. O bir oğlumun canı için... Bu qaçanı tanıyırsan. Salam, sağ ol. Yox. Belə də paltar olar, Elə bir gün Nuh ayyamından qalır. Bu bizim tariximizdir, Hərəsi bir əsirdəndir. İstəməzsiniz ki, siz bu geyimlərdə dünyanın bütün tamaşaçıları görsünlər, bəyənsinlər. Fonoqrama saxlayın! Saxlayın fonoqramayı! Bax, tutalım eləsən. Çalma. İstəməzsən ki, səni ucqar dağ kəndinin sakinini uzaq Niviya səhrasında görsünlər, alqışlasınlar. Hə? Yox. Düz deyirsən, elə səni görməsələr yaxşıdır. Əsəd müəllim, salam mələkim. Ay, kəf deyə sənin işin valla. Ay ki, səni gah göyə qaldırırlar, gah arabaya bindirirlər. Vəziyyət yaxşıdır deyəsən, ha? Yox. Necə yəni, nə olub ki? Oynamırlar. Nə təryan oynamırlar, ha? Ay, niyə oynamırsınız? O ışıqları hələlik söndürün. İndi oynarlar. Ay! Ay, cəmat! Bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Bax, bu kino zəhmətkeşləri durub oradan gəliblər bura bizim yanımıza.
Aya gəliblər bizi çəksinlər kinoya. Bizim də borcumuz əlimizdən gələn hər bir köməyi onlardan əsirgəməməkdir. Aya bu toydur, burada neynəmək lazımdır? Oynama! Oynamaq lazımdır. Aya nətər oynayaq, hey? Səs oyanla gəlir, çalgıçılar da burada oturur. Aya, nə təfot var ha bunun? Buradan eşit, buradan da oyna da. Aya, şair də yaxşı deyib. Xəlqimin toy kimi bir avdəti var. Hamı istəlişqanı bəlşəyirlər. Bu gözəl avdətinə hürməti var. Əsən müəllim, çəkmək olaraq. Yox, çəkmək olmaz. Əsən müəllim olaraq? Yox, olmaz. Görmürsən, gün batıb, yaxşı yaxşı batıb. Olmaz. Ay Əsən müəllim, bu göstər ki, olardı. Mən də deyirəm ki, olmaz. Gün batıb, həyət çək. Ay Əsən müəllim, bu eksponometr göstər ki, olardı. Olmaz. Olmadı ki, ya. Daha kurtardı. Daha çəkmirik, kurtardı. Hələ onu istəyir, onu da çəkmirik. Gəldi. Geldim. Geldim. İsrafil, oğul, evdə qonaqlarımız var, bayaqdan səni gözləyirlər. Əşi, belə xoş gəlib, səfa gətiriblər. Xoş görmüşsün, bəlkə. Bu nədir qonaqların sumu sən sayaq? Salam, Mələkim. Evdə nə qədər ləziz yeməklər var, gətirdik ki, orta. Salam, Mələkim. İsrafilin çörəyi halal çörəkdir. Suyumdan için. Bizim qız elə xörəklər pişirir ki, yeməkdən doymaq olmaz. Maşallah. İsrafil, oğul, qalq. Qalq, əziz qonaqlar üçün toğlunu kəs. Nə var, nə yox? Dünən möhkəm yağış yağırdı. Qoyunları qurt dərəsindən indirəndə, dördünü, beşini sel apardı. Getdi İlayət müəllimin yanına. O əjdaha! Dedim, ay İlayət. O əjdaha! Xaricdə yenə peyda olub. Nə əjdaha, nə danışırsan? Qəzetlər də yazır. Deyirlər, gözü ilə görənlər də var. Eşitməm sən, göldə yaşayır. Çox qəribədir. Doğrudan da o əcdahadan xaricdə varsa, bəs o əcdahadan niyə bizdə yoxdur? Heç əcdahanın yeri deyil, keç mətləbə. Sənə əcdaha lazımdır. Yox, mənim niyəmə lazımdır. Elə mənə də lazımdır. Nə var, nə yox burə, Diego? Hə, onu deyirəm də, 7 dənə qoyunumu sel apardı. Sən söhbətini elə, hə. Gərək ki, onu belə deyirlər də. Bax sizdən, bağban bizdən, otaq bizdən, çıraq sizdən, əl bizdən, ətək sizdən, qız sizdən. Necə? O da bizdən. Siz buna nə demək istəyirsiniz? Demək istəyirdim, biz demək istəyirik. İki gülbalanın xoşbaxt ailə qurmasına xeyr dua verəsiniz. Həsənlə Yasəmənin. Xoşbaxt ailə. İsrafil, tez ol, sən öl, gəlimlə. Sən nə deyirsən? 7 nəfər revizor. Heç bir ailə söhbəti ola bilməz. 7 nəfər, bu da sənin qonaqların. İsrafil, ay İsrafil! Yadımdan çıxdı, xoşbəxt olsun da! Hurray! Miş! Gəl, səni də aparım da! Sən gedin, mən tələsinəm! Salam, mən sənə demək istəyirdim ki... Elə mən də! Nəyi? Səni sevdiyimi! Hə? Elə mən də! Onda axşam gələrsən! Hara? Ora!
Sen burada gözlə. Mən çıxım yola, bir maşın tapım. Qorxuram yaman. Neyniyək? Başqa çarəmiz yoxdur. Deyəsən, atan keçdi. Dönlər sola, ehmanlan. Gidək görək qız nəyir. Ata. Nə var? Ata, olar gedim kitabxanaya kitabları dəyişim. Yox, getməyəcəksən. Heç yana getməyəcəksən. Özün yaxşı bilirsən niyə. Ehmanlan, sola. Pəncəliyə tərəf. Firni, Firni. Çəkirik, fonoqrama. Qəlbimizin barmaqları qınağı. Qaradaşlar sürmələri canağı. Stop, stop, stop! Saxlayın! Sən neynirsən az? Ara baxırsan! Demədim, ora baxmalısan! Ha! Rəy görəyiz, bəy, hardan çıxmalıdır? Səndən sözləyəm, bəy, hardan çıxmalıdır? Ay, balıqım, diyanım, oradan düşəcəksən! Sən mənim belə olmalıq, nə lazım, düyürüm, ben danışayım. Onun dilini sən bilirsən, inan ki, ora baxsın! Ağaz, deyil ora bax, ora bax da! Yar yollarda yorulsa, ürəyimdə dincələr. Panorama. Həsrət bizi ciddi, artıq onun daşını. Dünya hələ bilir gülü, sevgimizin yaşını. Mən bilirdim gülü, mən bilirdim sevda. Elxan hanım. Harda olsak bizi bir gün salar. Komre canı, o kudurub diyesin. Yen o de ki bizde evez olunmaz aktör yoktur. Yaxşı, sen de laf ağrını çıkarmışsan ha, elin cibinde geleceksen, elə bir konu atsan. Yavaş, ya da aktar da. Ben neyim, onu ayağıma bağlamayacağım ki. Ne olup, indi kim gözleyirik? Elxan yoktur, ne vaxt gelir, çeker. Onda zəhmət də olsa, bizi ayrı-ayrı çəkin. Sonra birləşdirərsiniz. Ayrı əlacınız yoxdur, itib qatmaq onun elə köhnə adətidir. Əsəd mənim, qızların da yanında yox. Əsəd mənim, çakıda da yoxdur. Gül kimi operatorsan, rejissor olmaq istəyirsən, görürsən də biz nə çəkirik? Elə sən kimlərdir də bizim qabağımızı kəsən. Hə, sən də Melxan təzədən Nigara evlənmək istəyir. Üçüncü dəfə. Heç elə şey olar. Görünür olar da. Sən demə bunlar bir dəfə barışıb ayrılıblar. İndi oğlan təzədən yenə evlənmək istəyir. Bəs qız? Qız razı olmur.
Deyir adam ne kadar evlenip boşanır. Cemaattan ayıbı da. Bax o. Ekşi, kefini pozma. Lap tutalım bey tapıldı. Kino onu çektiniz. Ben geldim oturdum. Ahmet geldi oturdu. Buraya gel. Saxla, beni çık. Yaxşı, seni çıktım. He, tutalım ki geldi oturduk zalda. Baktık. Bu toy olmadı. Bu kinodu. Bak, əsl toyu çeksen. Bu başka mesele. Əsl toy da bilirsiniz de daşa direnim. Ya gerek ele indi, gedek oturak İsrafil'in elçi daşının üstünde, çıxak çene boğaza. Ya da gerek bir kişi oğlu tapla ki, götürür bu daşı, vur İsrafil'in başına. Sen işin gücün yoktu. Yok. İş başıma gayetti, gedek düşünle meşgul oldu. İndi Elxan kıza deyir ki, atalar üçten değil. Mənə bak, sen buraya ne için gelmişsin? Kino çekmeye? Ya cemaatin şahsi meseleleriyle meşgul olmağa? Bu şahsi mesele deyir ki, bu talihdir. Əsəd müəllim, tapmışam! Əsəd müəllim, Əsəd müəllim. Bəyi biz oğurlamışıq. Mən sizə göstərərəm, artisti oğurlamaq ne deməkdi? Əsəd müəllim, bəyi oğurlamaq bunların köhnə köhnə adətidir. Bir də həmişəlik oğuramayıblar. Kaş elə bir dəfəli oğrayırlar, onu canımız tutar et. Bəy kimi oğrayıb? Musa oğrayıb. Bizim şartımız var. Eğer siz tellini 10 dakikalık Musa evine verseniz, onda... Necə yani 10 dakikalık ver? Siz onun özünde soruşmuşsunuz razılığı ya, yok? Ne? 5 dakika artık olmaz. Musa emi, 5 dakika olur! Olur! Olur. İşe düşmedik. Bu ayki ne lazım? Bilmiyorum. Yaxşı, ben yedim. Akşamın hayır kızım. Akşamınız hayır. Sabah bir leysan olacak ki tutucundan göğe çık. Məqsədimiz toy adətlərimizi göstərməkdir. Toy görməyəm. Əl əşkəri görməmişsən? Bu Tulkasan orada idi ki. Neydi? Hə, bilin,
O ne diyor? Semer'in filmin esası Toydaş Gülüş. Hele çekmedi filmin interviyüsünü ver. Subaylarımızsın olsun. Çok hırka iş görürsünüz. Elbette. Al iş. Yoksa nece diyenler... Deryada balık sevdası eyleyir. Bu adetlerimiz kırmızı kitapçıya çıkacak. Deməli filmin adı olur Azərbaycan toyu. Yox, elə belə. Sadəcə toy. Bədii filmdir. Yarı bədii, yarı sənədli etnografik film olmalıdır. Çox yaxşı. Deməli, toy adət vənənlərimizi əks etdirən yarı sənədli, bəyin oğurlanması da olacaq. Bax, toyda bəyi də oğurlayırlar. Yok. Musiqi haqda ne diyebilirsiniz? Musiqi belədir ki, burada hem xalq musiqisindən, hem de müasir musiqidən istifadə olunacaq. Yok, öyle deyil. Bam, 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 param, bam. İcazənizlə sizə qəzetimizin əmrəsi olunur. Siz dünyaya ikinci dəfə gəlseydiniz, rejissor olardınız. Ancak xahiş edirəm, bu suala səmimi cavab verin. Yox. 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 Yaxşı, bu suala özüm necə lazımdırsa cavab yazaram. Sağ olun. Bəli, buyurun. Bağışlayın, beləsirəm. Qəzətdə oxuyarsınız. Yox, dayanın. Sağ olun. Siz necə yazmışsınız, yazın ama ben size həqiqəti demişim, siz həqiqəti. Eğer ben yine bir dünyaya gelseydim, eğer ben kazanım bir dünyaya gelseydim. Toya çağırmaya gelmişsiniz? Yok, elçiliğe. Elacı amca. Elacı size kalır. Salam meleğim. Salam meleğim. Hoş gelmişsin. İv hanım. Dönder. Hoş gelmişsiniz. Gelin. Çöreğimden kesin, suyumdan için. Bibi hanım. Salam meleğim. Hoş geldin. Yok zahmet çekmeyin. Bay bay bay. Hele yemiş yaparım. Fikir eleme. Kişinin başına iş gelir. Sağ ol. Yağır ha bayırda. Ha belki yağır. Nahaq geyinib keçirmişsin. Mən bilirəm, yenə əli boş qayıdacaqsın. Onu bilmək olmaz. Heç olmasa başı açıq getmə, abala. Siz bilirsiniz ki, sizin bu tərsliyiniz, gələcəyin xoşbəxt bir ailəsinin, gələcək xoşbəxtliyini elə beşikdəcə boğa bilər. Xeyr, çünki gələcəyin, siz deyən o xoşbəxt ailəsi, gələcəyin başqa bir xoşbəxt ailəsini... İki. ...dağıda bilər. Riskəndir. Dayan gelin. Siz bununla ne demek istiyorsunuz? Onlar... ...ikisi de cavan da hele. Həsən başkasını sevebilir. Yasemin de onun kimi. Hoş gittiniz. İmran. Aç bərdən, ürəyim sıxıldı. Aç. Mən bilmirəm başqa ailənin bura nə daxili. O bunu sevir, bu da onu. İndi o bunu... Eşi, ikisi de birbirini sevir. Hadi. Onsuz da, kız köçeri kuştu. Kız ağacı, koz ağacı. He. Kız yükü, duz yükü. Bir kız, bir oğlanındır. Kız kızıla dönüp, yok haberi oğlanların. kızların. Bibi xam, sen gelişinde ol.
Birisi de var. Sözün kısası. Olmaz, ben onun anasını sevirim. Kimin? Hasan'ın. Hele orta mektebde okuyanda əhd eləmişdik ki evlenek. Bəs niye evlenmediniz? Atası koydu ki, çok ters adam idi. Bəs bu? Uşağların anasıydı. Rəhmətlik. Allah rəhmət eləsin. Sağ ol. Allah sizin dələnlərizə rəhmət eləsin. Amma indi belə çıxır ki, mən bu qızı ondan öpsü böyütmüşəm, yolumda çəpər olsun. Bəyən bizim sevməyə ixtiyarımız yoxdur. Hə? Nə? Bu tərsin biridir. Bunu yola gətirmək çətin olacaq. Əsəl müəllim, deyirəm, bəlkə öz ssenarimizlə çəkək. Öz ssenarimiz ssenaridir ki. Əsə əvvəldən oxumamışdınız, götürməyiniz də. Gör nə qədər pul xərcləmişik. Ziyanın yarısından qayıtmağı da böyük işdir. Bunu əvvəlcədən fikirləşəydim də. İndi belə çıxır ki, onun atası tərslik edib sizi nakam qoyduğu üçün, siz de tersliği edirsiniz ki, onlar birbirlerine hasret kalsınlar. Belki yine keçe yatarlar sözüne. Ha, düzdür. Xeyir dua ver cavanlara. Ana kızına taht, ata kızına baht verer. Od qalar köz olar. Kız qalar söz olar. Kızı verersen, özüne oğul kazanarsan. Kırağına bak bezini al, atasına bak kızını al. Kız kızıl alma, kızı gözden salma. He, ne deyirsen? Əhməd dayı, bayaqdan sənə apardım. Sizin? Tezdə hələ. Əhməd dayı, necə bilirsən, gedək gəlini gətirək. Tezdə hələ. Sən bilənməsən. Mübarek subaylar için olsun. Hoş geldiniz. Hoş geldiniz. Tebrik ediyorum. Sizin hediyesini buyur. Çok sağ ol. Çok sağ ol İdaret Efendi. Hop. Benim havamı çal. Bu kimdi? Zavkozun direktörü Hidayet Məlim'in şoförüdür. Hidayet Məlim. Vəziyyət necədir? Ha? Açıp yukarı görün. Biraz elli tertemli kızlar. Oğlum bir işi görmem sen. Bes sen. Ben de görmek. Nizami, Aygol, ben yapararlar. Ama, buraya bak. Nece de ha? Bir iki alma değiş. Bravo Aygol ha. Ben Aygol. Çehizi düz beş maşın. Dokuz tane kalacak. Dokuz tane lüstü.
9 tane et yok, 9 tane bağırsak. Mamaları, mamaları, üstünde de bir nol şey. Ahırda mı? Ahırda da boşanlar. Vay ah oğlan. Ha, o ne söz fette? Gelersen düşene başın bir daha ediyorsan. Aşot dedi, bela yaştı. Erbulu! Çal Erbulu! Oradan uşaklardan birini tez gönder, kız evine çeken başını desteğini alıp getirsin, çal da! Baş işte! Lan kula! Bir iş gelene dene ki, getsin kız evinden et başını desteğini yetsin, eşittin? Ay bir iş gel, çok da harda gitme kızlar! Kız evinden değiller ki, ne oldu ya bunlar? Eşi, ah yaratmaz seni! Her öz bir işe buyursun, adımla yaratmaz bu! Salam. Sağ ol. Üç gün, üç gece zurna çıkıyor. Aydın be. Ahırda yenge gelip ne dersin? Başa düştüm. Beyi uğradılar. Oğlum, yine beyi uğradılar. Sana demedim Aygol, kesin ekip. Ömür, beyi uğradılar. Yok aşı. Ne bu hareket ya? Hay cemaat! Beyi uğradılar, hay cemaat! Hay cemaat, hay yoldaşlar, ver gelin, ver gelin! Çok alaya düşmeyin. Beyi biz uğramışız. Ne istiyorsunuz? Şartınız nedir? Şart diyen de ki ya, hay kurban olum size. İmkan verin bizim bu rejissor. Kinosu çeksin de. Biz de yazığız. Vakt gidin, bizim de planımız var. Yok, öyle değil. Beyi biz onun için uğurlamıştık ki. İcazı veresiz sizin toyu kinoya çekin. Şartımız belə. Ha ya yok. Kaba oldu içmeli, hoşbakt olun. Daha oradan yerim sen, kabağa gel. Gel, gel, utanma. Daha yüz övündü, keç yukarı bak. Hoşbəxt olasan. Mən sənə dediyim hər şey yaxşı olacaq. Nə yaxşı olacaq? Nardivan məsələsi. Gününün bu tası, sen olasan dokuz oğul atası. Kız evini boyunu bükügü görenden, incimesin bey evinin kudası. Gidlerin yoktu sayı bu yerde. Bey oğlanın yoktu tayı bu yerde. Görüm abek toyunu mübarek olsun. Sağ dışına, sol dışına borç olsun. Görüm abek toyunu mübarek olsun. Sağ ışına, sol ışına borç olsun. Ne
zanası 50 tərpən diri gəl. Atay bəy, nə durmuşsan geri gəl. Bəyimizin tərifini deməyə. Aşıq qardaş, meydan sənin, bəri gəl. İgidlərin, igidlərin, igidlərin. İgidlərin yoxdur sayıbı yerdə. Bəy oğlanın yoxdur tayıbı yerdə. Görüm abik toyun mübarək olsun. Sağ dışına, sol dışına borc olsun. Görüm abik toyun mübarək olsun. Sağ dışına, sol dışına borc olsun. Sənin üçün olsun. Gəş həmcə toy olsun. Bu kim? Nə bilim, hə? Ay, Sınafir! Dəmri gəlirəm, Sınafir! Sağ ol, Mustafa, sağ ol, sağ ol. Utanmırsan? Nədən? Ayıbdır sənə üçün. Nə? Oğlumu evləndirirsən, mənə xəbər eləmirsən, hə? Nə? Onu kim dedi sənə? Məmməd Əli, sarı Məmməd Əli. Ne Mehmet Ali? Ah Israfil! Otuz gündü görmürüm seni, düz otuz gündü! Mehmet Ali de gelmek istiyordu. Mehmet Ali! Israfil dersen! Aaa! Sen o Israfil değil, sen öde diyelim orada. Geri verirsen? Ah! Israfil! Tebrik ediyorum! Hoşmak olsun! Ne Israfil, ne Israfil kimdi? Bu ne lan? Israfil dersen! Aaa! Sen bak o Israfil değilsen! Gəlin havası çalın.
sen benim, benim he? Hayır benim he, hidayet verdi. Yesin ağabey, şimdi sen gidin işlemeye koymayasın. Ay çileci vakti buradasın, gelmeniz bir otur ha. Sümre alacak söhbet eliye. Sağlar olsun. Çok sağ ol, koy şimdi yukarı. Menemi ay dede miriş. Ne böyle oğlan olmuşsan maşallah. Dağı, hayda. Dağı. Çalışın. İndi güllü açılacak. Bütün kel gözler. Ne gülü? Ben de daşın güllü açın diyeyim de. Aaa!